Bugün belə bir görüntü yayılıbdır, aziz dostlar. Həmin görüntüdə Misir Mərdanovla Şahlar Əsgərov yanaşı oturubdu. İlham Əliyevin birinci müddətə prezident seçilməsinin 21 illik münasibətilə Yasamal rayonu icra hakimiyyətinin və YAP Yasamal rayon təşkilatının birgə təşəbbüsü tarixi ədaləti bərpa edən lider adlı tədbir keçirilib. Tədbirdə sabiq təhsil naziri Misir Mərdanovla keçmiş deputat Şahlar Əsgərov da iştirak edibdi. Şahlar Əsgərov 1995-2005-ci illərdə Milli Məclisin deputatı, 2000-2005-ci illərdə isə Milli Məclisin Elm və Təhsil Məsələləri Daimi Komissiyasının sədri olub. O deputat olduğu zamanlar təhsil naziri Misir Mərdanovu sərt tənqid edən çıxışlar edib. Eləcə də Misir Mərdanovun ona qarşı tənqidləri olub. Hər iki ictimai şəxsin arasında münasibətlər sonralar soyuq olub. Ötən gün keçirilən tədbirdə isə Misir Mərdanovla Şahlar Əsgərovun yan-yana oturması maraq doğurub. Və modern nazir əməkdaşı Şahlar Əsgərovla əlaqə saxlayıb. O bildirib ki, Misir Mərdanovla aralarında şəxsi problem yoxdur. Dəyərli dostlar, indi o açıqlamanı mən sizin diqqətinizə çatdıracağım. Yəqin ki, rejissorumuz fotonu da təqdim edər. Fotodan da görünür ki, bu şəxslər yan-yana oturublar. Hər halda uzun müddət bir-birlərinin aralarında münasibət sərin olub. Görə Şahlar Əsgərov bu arada nə deyir? Şahlar Əsgərov bildirir ki, Misir Mərdanovla aralarında şəxsi problem yoxdur. Misir müəllimi tənqid edəndə şəxsi mənafeyimə görə tənqid etməmişəm. Onu ictimai mənafə baxımından tənqid etmişəm. Nazirlik etdiyi vaxtlarda Misir müəllimin işi də çətin idi. Həm Qərbi Azərbaycandan, həm də Qarabağdan müəllimlər ordusu Bakıya köçmüşdü. Bunlar iş tələb edirdilər. Bu işlə məhdud olduğu üçün Misir müəllim çox çətin vəziyyətdə işləyirdi. Ona görə mən onu, o da məni tənqid edirdi. Bizim aramızda şəxsi problemimiz yoxdur. Misir müəllimin mənim də Misir müəllimə böyük hörmətim var. Bizim davamız ictimai mənafeyimiz üzərindən gedirdi. Misir müəllim xeyirxah adam idi, yox deyə bilmirdi. Bu isə təhsilin keyfiyyətinə müsbət təsir etmir. Deməli, burada xeyirxahlıqda davranmaq elə də doğru deyil, deyə Şahlar Əsgərov bildirib. Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar verilişi bəyənin, paylaşın, kanala abunə olmağı unutmayın. Və deputatlarımızla bağlı maraqlı bir mövzu var, həmin mövzu ilə bağlı danışacağım. Bəzən görürsünüz ki, Milli Məclisin deputatları arasında dost münasibət saxlayanlar var. Həmin dost münasibət saxlayanlar müəyyən məqamda fişir ayrılığı gəlir və deputat həmkarların həbsinə hə deyir. Niyə hə deyir? Bu barədə danışacaq dostlar. Və əziz izləyicilər, elə mövzu ilə bağlı demək, deputatlar arasında dostluq nə dərəcədə səmimidir? Yaxud bir-birinin həbsinə niyə hə deyirlər? Niyə hə deyirlər? İstənilən iş əlaqəsi insanlar arasında həm də dostluq münasibətləri formalaşdırıla bilir. Bu, eyni zamanda sahədən və işin formatından asılı olaraq dəyişə də bilir. Məsələn, Milli Məclisin deputatları arasında da dostluq əlaqələri var. 7-ci çağırış Milli Məclisdə növbədən kənar seçkilər keçirilsə də, əsasən köhnə tərkib yerində qaldı. Ümumiyyətlə, son bir neçə ildə bir neçə çağırış Milli Məclisin tərkibinə diqqət yetirsək, görərik ki, böyük əksəriyyət eyni adamlardan ibarətdir. Uzun illər bir zalda əyləşən deputatları arasında münasibətlər dostluq səviyyəsində. Gəlib çıxıb, bəs görəsən müxtəlif məclislərdə, tədbirlərdə yoldaşlıq edən deputatlarımız arasındakı münasibətlər nə dərəcədə səmimidir? Etiraf edək ki,
Bəzən bu dostluq əlaqələrini sürətlə bir andaca dəyişdiyini şahid olmaq olar. Məsələn, əvvəl keçmiş deputatlar Eldəniz Səlimov və Hüseyin Abdullayevin timsalında dostluq əlaqələri olan deputatların bir andaca onların əleyhlərinə səs verdiyini görmüşdük. Bununla da onlar öz həmkarlarının taleyində ən ağır imza atmış oldular. Bəs görəsən deputatlar özləri bu məsələyə necə yanaşır? Günün Səsi İnfoya danışan Milli Məclisin deputatı Elman Nəsirov deyir. Söhbət dövlət əhəmiyyətli məsələlərdən gedirsə, təəssüf edirsən ki, bu insan kaş onu etməyəydi. Qanun şahdır, əgər onun tələblərini pozursansa, məsələ dəyişir. Bizdə nizamla bağlı komissiya var, hansısa məsələdə yığışır və obyektiv qərar verir. İndi kimsə qanunsuzluq edəcəksə, biz dostluğu seçək ya qanunu. Milli Məclisin digər bir deputatı Vüqar İskəndərov da məsələni bu cür şərh edib. Parlament təbii olaraq kollegial bir orqandır. Hər yerdə olduğu kimi burada da bir kollektivdir və başqa-başqa xarakterli, dünya görüşlü insanların təmsil olunduğu yerdir. Birlikdən danışsaq, hər hansı bir qərar veriləndə hər kəsin bir səsi var və hər bir deputat partiya maraqlarını da nəzərə alır. Deputatlarla bağlı məsələlərdə hər kəsin fərqli fikri ola bilər. İstəyən istədiyi adamlar dostluq edər, amma o məsələ ki, konstitusiyaya, qanuna ziddir, məsələ qanunla həllini tapmalıdır. Bu məqamda deputat qanunun aliliyini rəhbər tutmalıdır. Heç kim burada şəxsi maraqlarını üstün tuta bilməz. Burada dövlət maraqları, ümumxalq məsələləri daha əsasdır. Nəinki digər məqamlar. Zamanla baş verənlər bir kənara, amma hazırda deputatlar arasında səmimi, mehriban, həm də dostluqlar üzərinə qurulan bir mühit var. O cümlədən Böyük Quruluş Partiyasının sədri, Milli Məclisin deputatı Fazil Mustafa da fikirlərini bu cür əsaslandırıb. Ümumiyyətlə, Milli Məclisdə bu münasibətləri bir neçə istiqamətdə götürmək olar. Birincisi, doğrudan da gerçək dostluq əlaqələri olur. İkincisi, təkcə işgüzar münasibətlər. Üçüncüsü isə sadəcə kollega kimi sağlam, saol münasibətləri. Ona görə də bu məsələdə məncə hansısa bir şəkildə dostluq və qanun arasında müqayisə aparmaq doğru deyil. Çünki hər kəsin vəzifə məsuliyyəti var və adamlar da buna görə, addımlar da buna görə atıla bilər. Məsələn, hansısa bir deputat insan məsuliyyətinə cəlb olunursa, bu ədalətli bir şəkildə olmalıdır. Qanunla yanaşı, vicdan, ədalət də sözünü deməlidir. Şəxsən mənim üçün birinci prinsip budur, ədalət. Bütün məsələlərdə birinci üstünlüyü buna verirəm. Məsələlərə təkcə qanun hərf mənasında yanaşmağın tərəfdarı deyiləm. Onsuz da bunun üçün məhkəmə var. Bir sözlə kim olur olsun, vicdansızlığa yol vermək olmaz. İstər deputat, istərsə də başqa bir şəxs olsun deyə Fazil Mustafa bu barədə deyir. Dəyərli tamaşaçılar, siz necə düşünürsünüz? Milli Məclisdə deputatların bir-biri ilə münasibəti səmimidir, yoxsa səmimi deyil? Azərbaycan Milli Məclisində təmsil olunan deputatların bir-biri ilə dostluq münasibətləri, səmimiyyət varmı, yoxsa yoxmu? Belə görək tamaşaçılarımız nə yazır? Sonra keçirik dostlar. Respublikanski xəstəxanada insanların başına görür hansı oyun gətiriblər. Bu mövzuda danışacağıq. Salih